Məşvələ deyir, baba dərmiş. Rəbbi sana ayının 18-i. Dünyada ərəblər qədər gözəl nağlı uyduran, farslar qədər bu nağlı gözəl danışan və türklər qədər bu nağla inanan ikinci bir millət yoxdur. Bu fikir Mirzə Fətəli Axundova aiddir. Axundovun ruhu inciməsəydi, biz o fikirdəki millətlərin hamısının adını Azərbaycanlı ilə əvəzlərdik. Bax, onda görün necə qəşəng və günümüzə uyğun fikir yaranardı. Dünyada Azərbaycanlılar qədər gözəl nağlı uyduran, Azərbaycanlılar qədər bu nağlı gözəl danışan və Azərbaycanlılar qədər bu nağla inanan ikinci bir millət yoxdur. Gəlin dediklərimizi yoxlayaq. Neftin qiyməti demək olar ki, 100% aşağı düşübdür. Bir adam Azərbaycanda bunu hiss edibdir. Xeyr, hiss etməyəcəkdir. Çünki bizim çox güclü iqtisadi dayaqlarımız var. Azərbaycan hökumətindən daha yaxşı nağlı hansı ərəb uydura bilər? Bu sahədə biz liderik. Bəs nağıl danışmaqda hansı farsın bəlağəti bizim az TV-yə çatar? Dövlət televiziyası Azərbaycanlılara anal ailəsi qədər şirin nağılları 20 ildən çoxdur yorulmadan danışır. Qaldı nağıllara inanmağa o sardan da bizim körlüğümüz yoxdur. Elə adamı yandıran da budur. Hökumət yalan danışır cəhənnəmə. Hökumət televiziyalara, qəzetləri yalan təbliğ edir, o da cəhənnəmə. Bəs biz özümüz niyə yalana inanmaqdan ötürü sınav gedirik? Baxın, dünya bu dəqiqələrdə Azərbaycan iqtisadiyyatının yazıq günə qalmasından, manatın dəyərini itirib zivlə dönməsindən danışır. Amma bu danışıqlarda paralel, bir də eşidirsən ki, Azərbaycanda kimsə deyir ki, əşi, müvəqqəti şeydir, prezident deyib ki, bir az dözün yaxşı olacaq, hər şey qaydasına düşəcək. Bunu bir məmur desə, yanıb tökülməzsən. Çünki Azərbaycanda məmur peşəkar yalan uydurmaq və onu danışmaq üçündür. Təəssüf olsun ki, prezident hər şeyi düzəldəcək kimi xam xəyalları söyləyənlər arasında vəzifə, məqam sahibi olmayan sadə insanlarımız da var. Bu adamlar yalana xoşluqla aldananlar, inananlardır. Düzü mənim tam xəbərim yoxdur, amma bildiyim qədər heç İlham Əliyev də belə bir söz deməyib ki, tezliklə hər şey əvvəlki yerinə qayıdacaq. Söz yox ki, heç azərbaycanlıların əvvəl də həyatları düzəməlli başlı olmayıb. Amma indi vəziyyət o qədər ümidsiz haldadır ki, cəmaat keçmişdəki məşəqqətli günlərini də cənnət saymağa başlayıb. İş burasındadır ki, o cənnəti heç biçarə İlham Əliyev də bizə geri qaytarmağa vəd etmir. Əksinə İlham Əliyev son bir ayda dönə-dönə deyib ki, neftin qiymətinin kəskin ucuzlaşması onun üçün gözlənilməz olub, onlar buna hazır olmadıqlarından aləm dəyib bir-birinə. Laf fərz edək ki, İlham Əliyev belə bir söz deyib. Axı bu cəmaat üçün İlham Əliyevin sözü nə vaxtdan möhtəbər sayılır? Bu adam vətəndaşlara dönə-dönə əminliklə vəd etdi ki, böhranın ölkəyə təsiri olmayacaq, manat ölməyəcək. Nəticə nə oldu? Manat da öldü, böhran da gəldi. Vəziyyət indən sonra daha da pisləşəcək. Bunu hörmətli tamaşaçılarda təlaş, bədbirlik yaratmaq üçün yox, reallığı yaxşı qavramaq və ona uyğun həyat tərzi seçmək üçün vurğulayırıq. Ümidini indiki yaratmaz hakimiyyətə bağlayanları qarşıda daha acı rüsvayçılıq gözləyir. Hər şeyi cənab prezident yoluna qoyacaq deyən adamlarla indi heç mübahisə aparmağın da yeri yoxdur. Çünki həyat, bahalaşma, manatın qarşıdan gələn növbəti ölümü o adamlara ən gözəl müəllim olacaq. İlham Əliyev və komandası Azərbaycanı böhrandan çıxarmaq gücündə və bacarığında deyil. Bu komanda ancaq talan və yalan üçün mövcuddur. Azərbaycana küllü miqdarda pul gəldiyi vaxt bu adamlar çörəklə bizləri imtihana çəkibsə, insanlarımız bir qarın çörəyə qazanmaq üçün İrandan Turana qədər dağılıbsa, sizcə büdcədə sanlar oynadığı vaxt onların kəraməti mi artacaq? Belə bir şey heç nağıllarda da yazılmır. Bizdə belə bir söz də olmalı idi. Kim məni bir dəfə aldadır, Allah o adama lənət eləsin. Həmin şəxs ikinci dəfə məni aldadacaqsa, Allah mənə lənət eləsin. Gəlin ikinci, üçüncü, 13-cü dəfə aldanmayaq, aldanıb üzərimizə lənət götürməyək. Ölkə çətin vəziyyətdədir, xilas yolu isə var. O yolun ilk addımı yalandan imtina ilə başlayır.